Biz Ali Qanun Verici Hakimiyyəti binasıdır, işçiləriyik. Mən hesab edirəm ki, bizim burada uzun illərdir işləyən işçilərimiz var, gənclər var, ehtiyacı olanlar var. Mən xahiş edirəm Maliyyə Nazirliyinə, bizim deputatları demirəm, amma götür olsa deyəcəklər özləri üçün tələb edir. Deməli, rəhbər heyəti demirəm, deputatlar yox, o işçiləri üçün. İşçiləri üçün bir dənə yaşayış mənzilinin ayrılmasına kömək eləsin. Deputat Tahir Kərimlinin Milli Məclisə yeni avtomobillərin verilməsi təklifi spiker Sahibə Qafarovanın razılığına səbəb olub. Kütləvi informasiya vasitələrində verilən məlumata görə, deputat çıxışı zamanı parlamentdə uzun illər işləyən gənclərin olduğunu bildirib. Mən deputatları demirəm, Milli Məclisin işçiləri üçün yaşayış binasının tikilməsini təklif edirəm. Bu yaxınlarda bir nəfər rəhbər şəxsin təsadüfən maşınında oldum. Mənim partiya sədri kimi 14 illik maşınım onun maşınından yaxşıdır. Bu, dövlətin ali qurumudur. Bura yaxşı maşınlar verilsin, bina tikilsin. Bizim rəhbərliyimiz həyallıdır deyə belə münasibət göstərmək olmaz, deyə Tahir Kərimli bildirib. Spiker Sahibə Qafarova isə həmkarının çıxışına sərt reaksiya verib. Milli Məclis rəhbərliyinin heç bir narazılığı yoxdur. Siz niyə narahatsız ki? Hər şey öz yerində olacaq. Keçən il müharibə ili oldu, bu il zəfər ilidir. Tahir müəllimin söhbəti yəsi olmayan məsələyə gedib çıxdı. Ona görə də mən əsəbləşdim. Məcburi köçkünləri Qarabağa yerləşdirəndən sonra danışarıq deyə Qafarova cavab verib. Biz Ali Qanun Verici Hakimiyyəti binasıdır, işçiləriyik. Mən hesab edirəm ki, bizim burada uzun illərdir işləyən işçilərimiz var, gənclər var, ehtiyacı olanlar var. Mən xahiş edirəm Maliyyə Nazirliyinə, bizim deputatları demirəm, amma götür olsa deyəcəklər özləri üçün tələb edir. Deməli, rəhbər heyəti demirəm, deputatlar yox, o işçiləri üçün. İşçiləri üçün bir dənə yaşayış mənzilinin ayrılmasına kömək eləsin. Sizə bir misal deyim. Bir nəfər burada rəhbər şəxsin, mən təsadüfən maşınında oldum. Mənim 14 illik Vəhdət Partiyasının maşını onun maşından yaxşı idi. Bu dövlətin simasıdır, Ali Qanunverici Hakimiyyətdir. Bu nə deməkdir? Bəzi nazirlilər var ki, nəmin onların, nəinki mavinlər, idarə müdürləri, şöbə müdürləri, nəmin sektor müdürləri, yaxşı maşınlarda gəzir. Səbəb qonaq qarşısına çıxır, gəlir, eləyir. Mən xaç edirəm, məndə deyildi bunu. Bu yaxşı bir maşınlar verirsin bura. Yaxşı binat kisinin işçilər üçün. Mən Maliyyə Nazirliyinə, hökumətdən xaç edirəm. Özünün, belə deyək də, digər qanunverici hakimiyyət qoluna, Milli Məclisin bu məsələlərinə diqqət yetirsin. Mən açıq danışıram, yaşıma görə çəkinmirəm. Deməli, bizim rəhbərimiz həyalıdır deyini, mədənidir deyini, sizdən tələb eləmir deyini, belə də münasibət olmaz ki. Mən xahiş edirəm ki, hökumət bu nəzər alsın. Sağ olun. Tahir müəllim, rəhbərliyi heç bir narazılığı yoxdur. Bu bir. İkincisi isə bu maşın söhbətini siz indi burada qaldırırsınız və burada işləyənlərin, deyək ki, onlar haqqında danışırsınız. Niyə belə narahatsınız siz? Bizim heç bir narahatçılığımız yoxdur. Keçən il bizim müharibəmiz oldu. Bu il zəfər ilidir. Zəfər ilin büdcəsi haqqında danışırıq. Hər şey öz yerində olacaq. Bilirsiniz məni, hamı burada özümüzü, indi qonaqlarımız da var. Tahir müəllimin söhbəti o söhbətə getdi, çıxdı. Yəsi yoxdur məsələsinə. Ona görə mən əsəbləşdim. Heç kimdən də bunu gizlətmək istəmirəm mən. Yə də var, parlamentin yəsi də var, heç bu söz yaraşmır bu parlamentə. Mən demişəm, yenə deyirəm, Azərbaycan xalqıdır. O ki, qaldı bizim mənzillərimizə, evimizə, dediyim kimi. Qarabağda bizim, 1 milyon bu dəqiqə bizim qaçqınlarımız, məcburi köçkünlərimiz var. Qaçqınlar hara gedəcəklər? Qarabağa köçəsidirlər onlar. Onları yerləşdirəndən sonra danışarıq.